Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Türkiye'de 9 yaşlı uşaq əmisini güllələyib. Konkretas haber verir ki, hadisə Konya'da Sultan Məsud rayonun Beykoz küçəsində yerləşən bir mərtəbəli fərdi yaşayış evində baş verib. Şahu atası Kurtuluş Will, nun təmizləyib stolun üzərinə qoyduğu silahla oynamağa başlayıb. Bu vaxt Şah Will, nun təsadüfən toxunduğu tapançadan atəş açılıb və güllə otaqda dayısı İzzet Will, nun sinəsinə dəyib. Hadisə yerinə polis və tibb qrupu ünvana göndərilib. İzzet Will sağlamlıq qrupunun bütün müdaxiləsinə baxmayaraq qurtarıla bilməyib. 9 yaşlı uşaq və atası ifadə üçün polis bölməsinə aparılıb. Hadisə ilə bağlı istintak davam edir.